Mən Səxavət Zamanlı, Fayqoğlu, 22.04.96-cı il təvəllüd, Bakıda, Bayılda yaşayıram. Bakı Turizm Universitetini bitirmişəm, özüm idmançı olmuşam, Respublika çempionu olmuşam, kickbox üzrə. Paris Salığa maraq, mənim bir dostum var, hal-hazırda bu şirkətlə məşğuldur, belə bir şirkətlə, özüm böyük bir biznesi var. Mən dəvət elədi, baxdım, çox həvəs yanandı məndə, qofelərin hazırlanmasında, tərkibi, qramajına qədər, hara istehsaldı. Bütün hamısına həvəs yarandı, bir gün, iki gün, üç gün, belə gəldim, gündəlik gəldim, gəldim. Axır dedim, bəs mənim də həvəsim var, istəyirəm ikinci iş kimi, əlavə iş kimi işləyəm. Daha sonra o sağ olsun, məni örgətdi. Örgətdən sonra devam elədim. Baristalıq çox məsuliyyətli bir işdir. Həddən artıq məsuliyyətli bir işdir. Niyə görə? Çünki çox, hər şeyə çox diqqətlə baxmalısan, yəni başdan getdi etməməlisən, müştərilər gəlir, onun hər şeyə diqqət eləməlisən, bunun vaxtı keçmiş ola bilər, südüdür misal üçün, kofesinin özüdür, hazırlanmalıdır, hər şey təmiz olmaq lazımdır. Ən birinci də Dresko qaydalarına fikirlənmək lazımdır ki, çünki müştəri qıraqdan, kənardan keçəndə işçinin birinci növbədə geyiminə fikir verir, səliqəyənə fikir verir, ondan sonra məkana daxil olur. Valla bu ikinci işimdə mənim bu baristalıq işində qışı heç soyuq olmur. Çünki elə bir rehberi şərait yaradıb ki, sağ olsun həqiqətən də. Yəni çox isti bir şəkildədir. İsti, belə deyək də, karavan maşın olmayana baxmalı, istəyir böyük bir obyekt olsun, isti pol deyən bir şey var. Həm isti poldur, həm şərait yaradıb. Yay üçün də kondisioner var. Çox gözəl, möhtəşəmdir. Yəni işçinin rahatçılığı üçün, bəli, işçinin, bizim rehber ümumiyyətcə hər iki sahən rəhbəri fərq etməz. Birinci işçini düşünür. Ona görə də ki, biz də həvəsini işimizi işləyirik, gəlirik. Misal üçün, bəzi zamanlar var da, baxırlar sahada ki, mənim jövsoda 8 saatim tamam oldu, mən çıxım gedim. Amma bizdə elə bir şey yoxdur. Biz qalırıq, deyirik, 1 saatda qalaq, həvəsə görə. Düzdür, bəzən dostlar məndən incəyir, deyir, bəs niyə görə mənimlə görüşmürsən, bu deyir, niyə görə mənimlə görüşmürsən. Mən bunları inandıra bilmirəm ki, baxın da mənim işim budur, mən çatdıra bilmirəm, mən bir neçə, belə deyək də, obyektin mühasibatı mənəm. Mədaxil məxarəsi işlər hamısı mənlikdir, bütün vergi, açot işlər hamısı mənlikdir, yəni o heç bir şey asan deyək, çətindir. Ondan sonra da özümə qraf qayırmışam cədvəl, ondan sonra başlayıram məşqimə. Misal üçün, 1-3-5 məşqimdirsə, o məşqin günlərində 2 saat vaxtımı ayıram, filan dostumla, misal üçün, hansısa bir yaxın dostlarımla otururam, çay içirəm, söhbət edirəm, belə bu qədər.